Baxın, gözəl bir mövzu biz toxunmuşduq. İnsan hər zaman danışdığına fikir verməlidir. Nəyə görə? Çünki kəlmələrdə güc var. Baxın, deyil, sözlərin beyinə təsiri. Yəni, hər zaman gözəl düşün. Gözəl danış. Ümidli ol. Ümidsiz olma. Ona görə də, yəni, insanın dediyi sözlər, dilindən çıxan sözlər o insanın beyninə təsir göstərir. Beyin qarşısına çıxan hər hansı bir məlumatı anlamlandırmaq və ona cavab vermək gücündədir. Buna görə də sözlərin beyin üzərində təsiri çox güclüdür. Sözlər beyinə dərin mənalar çatdırır və beyin bunlara uyğun reaksiya verir. Əgər sözlər doğru və müsbət olarsa, onlar beyində mövcud olan həqiqət əks etdirir və bu sözlərin gücünün ən bariz göstəricisidir. Beyin orqanizmin bütün daxili fəaliyyətlərini idarə edən əsas mərkəzdir. Bura təzyiqin tənzimlənməsi, istilik, hormonların balansı və bütün bədən funksiyalarının uyğunlaşması daxildir. Beyin öz növbəsində sözlərdən əldə etdiyi məlumatlar uyğun olaraq bədənin müxtəlif reaksiyalarını idarə edir. O zaman nədir? Gözəl danış. Sözlər sadəcə ifadələr deyil, onlar bədənin və beynin bütün sisteminə təsir edən çox güclü bir vasitədir. Hər birimizin sözləri dərin düşüncə və diqqətlə seçməsi həyatı əhəmiyyət kəsb edir. Çünki sözlərimiz həm bizə, həm də ətrafımızdakı insanlara müsbət və ya mənfi təsir göstərə bilər. Ona görə də hər zaman gözəl düşün, ümidli ol. Misal üçün, sən kiminləsə danışdığını və sənə belə dediyin təsəvvür et. Necəsən? Mən çox pisəm. Ürəyimdə dərin bir ağrı, narahatlıq, zəiflik hiss edirəm. Sanki ömrümün son günlərini yaşayıram. İnsanlar çox belə danışır. Bu sözlərin sənin üzərindəki təsiri necə olacaq? Onların mənəvi ağırlığını necə hiss edərsən? Beynində bu sözlərin yaratdığı təsvirlər hisslərinə və həyatdakı enerjinə necə təsir edər? Hər bir söz beyinə siqnal göndərərək onun fəaliyyətini dəyişdirir və gündəlik emosional vəziyyətə təsir edir. Amma deməliydin ki, yaxşıyam, gözələm. İndi isə başqa birisini düşünün. Səhəriniz xeyir, hər şey çox gözəldir, özümü çox yaxşı hiss edirəm, pozitiv enerjilə doluyam və qarşıda gözəl bir gün olduğunu düşünürəm. Baxın, bunun dediyinə baxın, digərinin dediyinə baxın. Bu sözlərin təsiri necə olar? Əlbəttə ki, sənə daha müsbət enerji bir başlanğıc üçün güc verər. Sözlər tək insanı deyil, beynin daxili funksiyalarını və orqanizmin bütün sağlamlığına təsir göstərir. Hər zaman gözəl düşün, gözəl danış, mənfi sözlərdən çəkin.